Hər vaxtınız xeyir olsun, hörmətli televiziya tamaşaçıları. AXC TV-nin efirində Azad Meydanda biz Tokyo'da keçirilmiş yay olimpiyadasının nəticələrini müzakirə edirik. Bu turnirdə Azərbaycan deməli bir neçə gümüş və bürünc medal əldə elədi. Amma bildiyiniz kimi son 10 illərin birinci dəfədəki Azərbaycan idmançıları üzü 96-cı ildən bəri birinci dəfədəki qızıl medalsız evə dönür, qayıdır. Deməli, bununla bağlı həm sosial şəbəkələrdə ekspertlər, jurnalistlər arasında fərqli fikirlər oldu və daha çox bu fikirlərin qayəsində tənqidlər durdu ki, idmançılarımız onlara bəslənən ümidləri yetərincə doğrultmadılar. Bərbaşdan deyək ki, bu verilişi etməkdə həm də məqsədimiz odur ki, bəzi məsələləri də gündəmə gətirək. Etiraf edək ki, ötən ildə dünyada toğyan edən pandemiya istər-istəməz digər ölkələr kimi Azərbaycanda da idman yarışlarının, eləcə də idmançılarının hazırlıq prosesinə çox böyük mənfi təsir göstərmişdi və burada belə bir sual da çıxa bilər ki, bəs digər ölkələr də pandemiyadan üzləşmişdi və onların nəticələri necə olur ki, maksimum həddə olur. Bir şey də unutmalı deyilik ki, Azərbaycan böyük vətən müharibəsindən deməli üzə qaldı, o müharibədən qalib ayrıldı və əlbəttə ki, bu müharibə də öz ətrafında aidiyyəti qurumlarla bərabər bir çox deməli məmur, eləcə də aidiyyəti şəxsləri bu prosesə təhkim etmək məcburiyyətində qaldı. Bugünkü verilişdə biz elə bu məsələləri müzakirə edirik. O uğursuzluğun, yəni bəlkə də ciddi uğursuzluq yox, lazımı nailiyyətlərin əldə edilməməsini biz hörmətli millət vəkilimiz, Azərbaycan Milli Məclisinin Gənclər və İdman Komitəsinin üzvü, Gəncədən olan hörmətli millət vəkilimiz Müşfiq müəllim Cəfərovla müzakirə edirik. Müşfiq müəllim, xoş gəlibsiniz efirimizə. Təşəkkür edirik ki, vaxtınızı ayırdınız, Gəncədən qatıldınız. İlk elə sualım sizədir. Müşfiq bəy, siz bizim idmançılarımızın yay olimpiyada növlərində əldə etdiyi nailiyyəti uğur mu sayırsınız, yoxsa daha artıq gözləntilər var idi? Şəxsən sizin üçün və aidiyyəti deməli komitə üçün. Təbii ki, bu son deyək ki, olimpiya oyunlarında bilirsiniz ki, bundan öncə deyək ki, London, Pekin, Braziliya, yəni ki, bizim kifayət qədər yaxşı nəticələrimiz olmuşdu, qızıl medallarımız olmuşdu. Ancaq bu ilki nəticə qeyri qənaət bəxş oldu. Yəni ki, təbii ki, bu bir mənalı olaraq. Ancaq bu o demək deyil ki, yəni biz o eyfariya ilə o eyfariyada qalmalıyıq. Yəni, hər şey hələ irəlidədir. Bizim həm də ki, keçən ilki bizim qələbəmiz, düşünürəm ki, o istənilən bir yarışdan da üstün bir qələbədir. Çünki 2020-ci ildə biz öz işğaldan torpaqlarımızı azad etdik, qələbə çaldıq, Qarabağımızı azad etdik. Təbii ki, Ali Baş Komandanın rəhbərliyi altında bizim müzəffər ordumuzun şücaəti ilə düşünürəm ki, bu olimpiya oyunlarından qat-qat da belə deyək də çox belə deyək gözlədiyimiz uzun illərdir biz onun həsrəti ilə yaşadığımız bir məsələ idi və o öz həllini tapmış oldu. Ancaq təbii ki, bu nəticələr də ürəkaçan olmadı. Hesab edirəm ki, biz bundan da nəticə çıxartmalıyıq növbəti yarışlar üçün. Buna təbii ki, pandemiya da təsir etdi. Çünki son 2 ilə yaxın bir müddətdir ki, artıq idman zalları bir çox, demək olar, uzun bir müddət bağlı qaldı. İdmanla bizim peşəkar idmançılarımız belə idmandan kənarda qalmış oldular. İdmanla bərabər həmçinin yarışlardan da kənarda qaldılar. Çünki idmançılar həmişə beynəlxalq yarışlarında, beynəlxalq turnirlərdə, Avropa çempionatlarında formalaşırlar. Öz zəif və güclü tərəflərini görürlər. Məhz olimpiya oyunları artıq son nöqtədir, hansı ki 4 ildən bir təşkil olunur, keçirilir və o yarışa hazırlıq məqsədi daşıyır beynəlxalq turnirlərdə, beynəlxalq yarışlarda iştirak və bunun da demək olar ki, əl çatan olmaması, məhdud sayda olması hesab edirəm ki, bu da bizim idmançılarımızda biraz
belə deyəsək, o müəyyən nöqsanlar yaratmış oldu. Ancaq təbii ki, biz bu axırıncı deyil. Yəni növbəti Olimpiya oyunları da var. Yəni biz növbəti Olimpiya oyunlarına daha güclü hazırlaşmalıyıq, daha təşəkkül işimizi qurmalıyıq. Federasiyalar, idmançılar, deyək ki, müvafiq qurumlar, yəni koordinasiya edən qurumlar, yəni öz işini təşəkkül şəkildə qurmalıdırlar ki, gələcəkdə nəticələr belə desək, ürək açan olsun. Ancaq yenə də deyirəm, bu bəzi sosial şəbəkələrdə tez-tez rast gəlinir ki, qızıl medalın ümumiyyətlə olmaması çox belə deyək də mənfi tərəfə yozulur. Tənqidi fikirlərə rast gəlinir. Düşünürəm ki, bu belə olmamalıdır. Yəni burada sadəcə olaraq idmandır. İdmanda bir nəfər udur, digəri uduzur. Hətta bizim gümüşçülərimiz var, bilirsiniz, bir üç nəfər gümüşçümüz var karatedə. Deyək ki, bizim karatedçimiz Rafael, hansı ki çox yəni yaxşı döyüşdü, düzdü, qızıl uğrunda mübarizə apardı. Ancaq orada da idmanda olur yəni belə məqamlar da. Hərdən hakimlərin səhvi olur, hərdən deyək ki, misal üçün deyək ki, mən özüm də elə son final yarışlarını izləyirdim. Yəni orada müəyyən subyektiv tərəfləri də görmək olurdu. Düşünürəm ki, bəlkə də qismətdir. Yəni bəlkə də belə olmalıymış. Ancaq şanslarımız var idi. Yəni qızıl əldə etməyə şansımız var idi. Yəni kifayət qədər və onu hətta bizim yəqin ki, idman həvəskarları o yarışları izlədilər və gördülər ki, qızılın demək olar bir addımlığındaydıq biz. Yəni sadəcə olaraq bu oyun zamanı bu baş verdi və gümüşə sahib oldu bizim idmançılar. Yenə də deyirəm, yəni bunu bir eyfəriyadan çıxmaq lazımdır ki, yəni bu niyə belə oldu? Axı öncəki yarışlarda belə olmamışdı. Biz hər zaman qızılla gəlmişdik. Bizim əsas qızılımız Qarabağdır. Yəni o qızılı biz Təbii, Müsüq müəllim, razılaşmamaq olmur. Yəni bizim əsas hədəfimiz Qarabağ idi. Qızıl dırnaqarası məcazi mənada medal əldə etməyimiz, o bizim o qürur duyduğumuz bayrağı, bizim o tarixi, əbədi, əzəli torpaqlarımız sancmaq idi. Amma etiraf edək ki, bu tip turnirlər həm də Azərbaycanın tanıtımı üçün bir şansdır. Sizin də qeyd etdiyiniz kimi, 4 ildən bir, yəni bu kiçik bir vaxt deyil. Yəni 4 ildən bir biz onu deməli o anı gözləyirik və o anı gözləməklə bərabər həm ölkəmizin bir idman ölkəsi olduğuna, həm yarışlarda mükəmməl bir performans göstərdiyinə, eyni zamanda dövlətin aidiyyatı qurumlarının, o cümlədən də Milli Məclisin və ələlxüsus sizin deməli komitənin idmanın inkişafına dəstəyinin göstəricisi kimi orada bunu təqdim etməliyik. Yəni bu şansı əldən verdik, maksimum şansı. Siz ümumiyyətlə sizin özünüzün idmanla bağlı bilginiz necə deyin? Hansı yəni maksimum səviyyədədir, orta səviyyədədir? İndi siz də parlamento olaraq qanunverici təşəbbüslə çıxarış edən şəxslərsiniz, amma idman növlərindən bilginiz necədir? Sonra keçək digər məsələlərə. Ümumiyyətlə, mən özüm gənclər və idman Gəncə şəhər Gənclər və İdman Baş İdarənin rəisi işləmişəm təxminən 7 ilə yaxın bir müddətdə. Təbii ki, biz Gəncə şəhərindən də bizim Olimpiya çempionlarımız olub, Bəli. Paralimpiya çempionlarımız olub. Yəni hətta şəhər olaraq da, yəni ki, ölkəyə bir töhfə vermişik. Yəni ölkəyə qızıl medallar gətirmişik. Yəni bu baxımdan təbii ki, bizdə indi sərbəst güləşdir. Yunan Romadır, judodur, boksdur. Yəni bu idman növlərinə ümumiyyətlə ölkədə daha çox üstünlük verilir. Yəni daha çox peşəkarlar bu idman növündə deyək ki, formalaşırlar, yarışlara qatılırlar. Ancaq hesab edirəm ki, ümumiyyətlə biz digər idman növlərini də artıq inkişaf etdirməliyik. Yəni hansı ki, Olimpiya oyunlarında o idman növləri təmsil olunur. Düzdür, hal-hazırda var bizim təmsil olunmağımız o idman növlərində deyək üzgüçülükdür, gimnastikadır, atıcılıqdır. Yəni bu idman növlərində bizim Amma idmançılarımız lazımı iştirak edir. səviyyədə biz onu yəni Lazım
lazımı belə deyək, pillələrə qalxmaq olmur. Yəni daha keyfiyyətli. Deməli, Müşfiq müəllim, sizdə dediyim kimi Gənclər İdman Komitəsi əlxüsus yəqin ki izləyir. Siz bax idmanın yəni Olimpiya oyunlarının gedişi dövründə və nəticədə öz aranızda bir müzakirə apardınızmı və səmimi olaraq ən böyük belə deyək uğursuzluğun ən böyük açarını nədə gördünüz? Bax, qənaətiniz nədən ibarət oldu millətvəkillərinin? Bax, komitə üzvləri. Bax, siz nədə 5, 6, 3, 1, nə bilim, bax o deməli anları sadalayardınız ki, bax bu məsələlərdə də ki, bizim idman məmurlarımız, idmançılarımız bunu etmədi və əsas uğursuzluğun açarı oradadır. İlk növbədə bu bilirsiniz ki, mən bayaq da qeyd etdim, bu pandemiya dönəminə düşdü. Hətta o Olimpiya oyunları bir il Onları dedik, növbəti ilə Müşmen, onları dedik, müharibəni dedik, pandemiyanı bu dedik, daha başqa. təsir etdi. İkinci məsələ federasiyalarla bağlıdır. İndi federasiyalar həmişə hər zaman deyək ki, sponsorlar hesabına deyək ki, öz işlərini qurublar. Yəni dəstək olubdur sponsorlar tərəfindən. Ancaq son zamanlar biraz bu federasiyaların özündə də bir şikayət var idi ki, biraz sponsorlarla bağlı problemlər var. Və o da təbii ki, hamısı maddiyyatla bağlıdır. İdmanın maddi texniki bazası əsaslı olmalıdır, davamlı olmalıdır. Əks təqdirdə, yəni o idmançını deyək ki, o lazımı reytinqdə saxlamaq üçün onu deyək, mütəmadi yarışlara göndərmək lazımdır. Yəni yaxşı qidalandırmaq lazımdır. Yaxşı məşqçi deyək ki, cəlb etmək lazımdır ki, o idmançıyla daima işləsin, o idmançının üzərində işləsin. Yəni bunun hamısı təbii ki, gəlir Yəni demək maddiyyata. istəyirsiniz ki, bax bu məsələlərdən bağlı. Ayrı-ayrı aidiyyatı federasiyalar, onların rəhbərləri, cavabdeh şəxslər bu məqamları lazımı səviyyədə, deməli, son olimpiada üçün ölçüb biçməyiblər. Düz mü anladıq? Düşünürəm ki, bəli, nöqsanlardan biri ilə bunların, belə desək, bu idmançıların maddi texniki baza tərəfidir. Yəni bunu artıq bu bir ilin işi deyil yani. Bu uzun bir müddət, 4 il nəyə görə verilir bu olimpiya oyununa? 4 il ərzində deyək ki, artıq gözlənilən bir idmançı var, hansı ki çıxa bilər oyunlara, vəsiqə qazana bilər. Yəni onun üzərində hər bir kəs işləməlidir. Onunla, yəni məşqçi təbii ki, mütəmadi iş aparır, federasiya ona xüsusi diqqət göstərir. Deyək ki, federasiyanı maliyyələşdirən sponsor onun problemləri ilə məşğul olur. Yəni Doğru. o elə artıq onun düşüncəsində başqa bir şey qalmasın. Yəni o yalnız idmanla məşğul olsun. Yalnız idmana belə deyək də fokus olsun Fox və olsun, bəli. nəticə versin. Çünki o idmançı ki artıq öz ailə məsələləri ilə və digər problemləri ilə məşğul olduqda o idmandan yayınır. Yəni onun artıq gələcəkdə Olimpiya oyunlarında nəticə vermək şansı azalır. Hesab edirəm ki, yəni bunun maddi texniki bazası hər bir idmançının, o gözlənilən idmançının güclü olmalıdır, davamlı olmalıdır. O şəkildə də təbii ki, onu da federasiya o işi belə deyək də həyata keçirir. Çünki federasiya məhz konkret o idman növünə məsuliyyət daşıyır. Yəni o idman növündən deyək ki, Azərbaycanı təmsil edəcək idmançının formalaşmasına, onun deyək ki, o yarışlara qatılmasına, yəni hər bir demək olar ki, xırda bir məqama hamısına diqqət yetirir. Yetirməlidir təbii ki, eyni zamanda. Bu baxımdan düşünürəm ki, yəni burada yəni ən önəmli məsələlərdən biri məhz hər bir idmançıya xüsusi bir diqqətin ayrılmasıdır. Yəni indi düzdür mən özüm də Milli Məclisdən öncə deyək ki 2016'dan sonra Olimpiya oyunları ki başa çatdı Braziliyada. Ondan sonra təbii ki bizim idmançılar, yeni idmançılar da Gəncədən bilirsiniz ki katıldı o oyunlara və o idmançıları artıq biz Gəncədə onlar məşq etmirdilər. Artıq Bakıda xüsusi məşqçi onlarla məşğul olurdu və biz daimi nəzarətdə saxlayırdıq onları. Yəni ki, maraqlanırdıq, problemləri olurdusa, əgər hansısa problem. Yəni biz öz sahəmiz üzrə, belə desək də, şəhər tərəfdən maksimum dərəcədə çalışırdıq ki, əlaqədə olaq, yəni o idmançılarla. Ancaq təbii ki, onlar artıq o düşürlər deyək ki, o federasiyanın məşq toplantılarına, onların demək olar ki, günün əksər saatlarını, əksər hissəsini
həmən o məşqdə keçirirlər. Məşqdə keçirdiyi zaman isə təbii ki, onun artıq başqa fikirləri, başqa problemləri həlli ilə məşğul olmağa vaxtı qalmır. Müslüq müəllim, deməli, bilirsiniz ki, qeyd elədik, müstəqillik əldə etdikdən sonra 96-dan üzü bir bu yana Azərbaycan 3 Cənubi Qafqaz ölkələr arasında medal hesabında, xüsus qızıl medal almaq deməli, statistikasında həm Gürcüstanı qabaqlayıb, həm də ki Ermənistanı qabaqlayıb, ön pillələrdə həmişə yer alırdı. Amma bu dəfə deməli, yəni belə bizim mənim şəxsim özümə də yazanlar, redaksiyada yazanlar belə bir fikir bildirir ki, hətta məsələn Azərbaycanla Ermənistan müharibə deməli, müharibə oldu iki ölkə arasında. Amma buna rəğmən yenə Ermənistan Azərbaycanı qabaqladı. Yəni bu dəfə biz o 3 Cənubi Qafqaz ölkələri arasında 3-cü yerdə qərarlaşdıq. Bax bu sizdə, bax bu komitə qarşısında İndi bugünkü gün, çünki bizim idmançılarımızın və aidiyyətli şəxslərin bir qismi hələ Tokyodan qayıtmayıb deyə biz çox güman ki, qabaqki günlərdə biz onlarla da birlikdə biz belə bir veriliş edəcəyik analoji. Bugün parlamentdən gedir söhbət. Bax, siz parlamentdə bununla bağlı nə kimi təkliflərimi, nə kimi belə narahat edici deməli, prosesdən çıxmaq üçün hansı adımların atılmağını vacib biləcəksiniz. Mümkünsə onu da sadalayardınız ki, bax, bu işlər görülməlidir ki, belə bir statistika olmasın. Mən komitədə təmsil olunuram, idman, Gənclər və İdman Komitəsində və mən inanıram ki, biz yay tətilindən sonra bu məsələ ilə bağlı da bir müzakirə aparacaq komitədə Adil müəllimin rəhbərliyi ilə. Hesab edirəm ki, burada bir mənalı olaraq əsas iş federasiyalarla bağlı olduğu üçün biz federasiyaların mövcud problemlərini öyrənməliyik. Yəni, hazırda onlar hansı problemlərlə üzləşirlər, nə kimi çətinlikləri var və idmançılarla da yenə də ayrılıqda bir görüşlər keçirmək zəruridir ki, onların da problemlərini, onların da deyək ki, üzləşdiyi çətinlikləri bilək. Artıq onları bildikdən sonra düşünürəm ki, o konkret hansısa addımlar atmaq olar. Yəni, burada artıq deyək, Gənclər və İdman Nazirliyi qarşısında məsələ qaldırmaq olar, Olimpiya Komitəsi qarşısında məsələ qaldırmaq olar ki, yəni bu məsələlərin, bu problemlərin həllinə çalışaq. Çünki o məsələləri də təbii ki, bu problemləri də bilən idmançılardır və federasiyalar. Yəni o problemlər, o məsələlər artıq bilinəndən sonra, bu çətinliklər, ondan sonra düşünürəm ki, Milli Olimpiya Komitəsidir, Gənclər və İdman Nazirliyidir, Milli Məclisdir. Yəni aidiyyəti belə deyək də o dövlət qurumları hesab edirəm ki, bu işdə, yəni bu problemlərin aradan qaldırılmasında yaxından iştirak edəcəklər. Yəni artıq növbəti illərdə keçiriləcək Olimpiya oyunlarına hazırlıq işləri düşünürəm ki, elə bu ildən başlamalıdır. Bə, indi uğurlarımızla bərabər çatışmayan tərəflərimizi jurnalistlər də vurğuluyur, idmançıların özləri də deyir. Amma məsələni daha ali tribunada, yəni Milli Məclisdən səsləndirilməsi güman ki, görüləcək işlərə böyük bir təkan verər. Yəni siz o qeyd elədiniz, o dinlədikdən sonra, araşdırdıqdan sonra güman ki, komitə üzvlərinin hər biri yəqin ki, o çıxış imkanı deməli əldə edəcək, yəqin ki, bu fikirləri bildirəcək ki, doğrudan da ölkə üçün, ölkənin idman imici üçün olduqca vacibdir. Qeyd edirəm, növbəti suallardan biri də budur ki, bizim yəni əlaqə yaradırlar, yazırlar. Belə bir biz özümüz də yəni şahid oluruq rayonlara, regionlara gedikdə. Dövlət başçısı və digər deyək ki, maliyyə mənbələrinin donor qurumlar öz işlərini görür. Dəyərli Müşriq müəllim, siz də qeyd elədiniz. Elə Gəncənin özündə də Azərbaycanın ayrı-ayrı regionlarda onlarla hətta sayı 100-ə yaxın çatır. Gənclər evləri, kompleksləri, böyük komplekslər, baxırsan, çox müasir bir komplekslərdir. Yəni, dövlət başçısı bu adımları atar, özü şəxsən bunların açılışında iştirak edir. Amma biz gedirik yerlərdə nəyi görürük ki, əksər hallarda o böyük komplekslərin qapıları bağlıdır. Yerlərdə o gənclər, uşaqlar görürsən ki, kənar, uyğun olmayan, hətta belə demək mümkünsə dağılmış, sökülmüş bir yerlərdə də ki, bu özlərini sınayırlar. Bax, sizə elə gəlmirmi ki, bax, o komplekslərin tam gücünlə fəaliyyətə başlaması üçün də yəni həyəcan təbirini salmaq lazımdır ki,
Bu yani dövlət başçısının, dövlətin bizim gənclərə ayırdığı, tikdiyi inşaat, yani inşa etdirdiyi bu mənbədən yararlanmaq lazımdır. Bax sizdə də belə bir faktlar var mı ki, bax o komplekslər tam gücünlə işləməlidir? Təbii, mən sizinlə tam razıyam. Cənab Prezident də çıxışlarının birində, hətta o zaman mətbuatda da getmişdi ki, bəzi olimpiya kompleksləri bağlıdır, qapıları bağlıdır, qıfıllıdır. Və ondan sonra təbii ki, monitorinqlər də həyata keçirildi, yəni yoxlanış işləri aparıldı ki, harada nə vəziyyət necədir, durum necədir, ümumiyyətlə. Düşünürəm ki, yəni bunlar əl çatan olmalıdır, yəni açıq olmalıdır hər bir kəsin üzünə. Əl xüsus da burada olimpiya kompleksi dedikdə, burada olimpiya növləri mütləq şəkildə, olimpiya idman növləri mütləq şəkildə orada əhali üçün demək tam pulsuz şəkildə demək həyata keçirilməlidir. Yəni bu təbii ki, bu problemlər var ki, deyək ki, onun saxlanılması məsələsi hərdən olur ki, olimpiya komplekslərində bunun belə desək bilirsiniz ki, ümumiyyətlə onlar bir öz hesabına saxlanılan qurumlardır. Yəni ümumiyyətlə bu olimpiya kompleksləri yəni dövlət büdcəsindən belə desək maliyyələşmir. Yəni öz vəsaitləri hesabına, yəni əldə etdikləri vəsait hesabına belə desək o qurum fəaliyyət göstərir davamlı şəkildə. Və qurum təbii ki çox böyük olduğundan, yəni elə komplekslərimiz var ki, hektarlarla ərazini əhatə edir. Hesab edirəm ki burada müəyyən belə deyək nöqsanlar da çıxır ki, misal üçün çox maraqlı faktda üzr istəyirəm, işimam, çox maraqlı faktda toxundunuz maliyyələşməklə bağlı. O bəlkə də elə ən böyük qaynaqlardan biri də, yəni problemin mənbələrindən biri də elə bu maliyyələşmə məsələsidir. Bununla bağlı yəqin ki, onda belə bir gediş də olacaq ki, icra hakimiyyətlərinin, ələl xüsusdə bələdiyyə strukturlarının qarşısında da yəqin ki, belə bir tələblər qalxmalıdır, qaldırılacaq, parlamentdə bununla bağlı çox faydalı iş görəcək ki, icra hakimiyyətləri, o cümlədən bələdiyyə strukturları, deyək ki, həmən komplekslərin maliyyələşməsi üçün orada gözətçi, məşqçi, digər şeylər üçün o komplekslərin nəzdində digər uyğun seksiyaların, ödənişli seksiyaların açılmasına başlanılmalıdır ki, oradan əldə olunan vəsait, yəni o həmən siz qeyd elədiyiniz kompleksin saxlanılmasına yönəlsin. Təbiidir ki, o əlavə açılacaq seksiyalar, indi onu hələ bərbaşdan demək mümkün deyil, elə bir seksiyalar olmalıdır ki, o hardasa idmana yaxın bir seksiyalar olsun. Yəni tamam deyək ki, diskoteka olmasın, idman hara deyək ki, orada hər hansı bir gecə klubunun olması adı. Amma hər halda sizin vurguladığınız bu problemlə bağlı dediyimiz, sadaladığımız qurumlar qarşısında yəqin ki, məsələlərin qaldırılmasının vaxtıdır, zamanıdır. Əks halda o komplekslər nə üçün tikilib? Yəni böyük bir sual durur. Qanunu deyim, əslində hal-hazırda yəni qanunvericiliklə də imkan var buna. Çünki vergilər məcəlləsində 2019-cu ilin yanvar ayının 1-də dəyişiklik edilmişdir. Yəni özəl şirkətlər, yəni ki, deyək ki, MMC-lər deyək, onlar öz əldə etdikləri gəlirin, deyək ki, ödədikləri vergi var, hansı ki, gəlir vergisi. Onun 10%-ına qədər idman, mədəniyyət, müxtəlif sahələrə, deyək ki, o ödəyəcəkləri 10%-i, deyək 100%-in 10%-ını bu sahələrə deyək ki, xərcləmə imkanları var. Düşünürəm ki, bundan da faydalanmaq olar. Yəni hər bir şəhərdə, rayonda özəl şirkətlər var. Yəni şirkətlərdə hamısı vergi ödəyicisidir. Və təbii ki, o vergi ödəyicisi olaraq da dövlətə o vergini ödəyir və dövlət də təbii ki, buna imkan yaradıb ki, 10%-ə qədərini ödəyəcəyi pulun 10%-ə qədərini idman, mədəniyyət, deyək, təhsil, yəni bu kimi humanitar sahələrə, sosial sahələrə yönəldə bilər və düşünürəm ki, idman da onlardan biri ola bilər. Yəni həm şirkət üçün bu çox yaxşı bir imici, özünü reklam etmək olur. Yəni ki, orada deyək, onun loqoları falan istifadə olunur. Yəni həm korporativ sosial məsuliyyət kimi də bunu qəbul etmək olar ki, yəni şirkət öz üzərinə bir korporativ sosial məsuliyyət götürüb və o işi həyata keçirir. Yəni tək dövlət yox, bələdiyyə, dövlət qurumları yox, eyni zamanda
Yani bunu hətta həmin şəhər rayonlarda fəaliyyət göstərən şirkətlər də edə bilər. Əminəm ki, siz də parlament üzvü olaraq həm parlamentdə, həm mediada mütəmadi çıxış edirsiniz. Elə o efirlərdən, elə bizim efirimizdən də yəqin ki, çağırış edəcəksiniz o icra hakimiyyəti strukturlarına, bələdiyyə strukturlarına ki, artıq son olimpiyadadakı durğunluq bunu. Mən deməzdim bu fiyasko durğunluğun aradan qaldırılması üçün həyəcan təbili çalmağın vaxtıdır. Ən azından ona görə ki, əgər biz nəzərə alsaq ki, təxminən bir 10 il, 15 il bundan öncə bizim 1-2 qızıl deməli medalımız olurdu. Bu olimpiyadada ən azı bir 3 ya ən azı 2, 3, 4 qızıl medalımız var. Yəni ortada reqressiyanı biz müşahidə edirik, dəyərli Müşfiq müəllim. Və verilişimizin təxminən bir 5-6 dəqiqə vaxt qalıb, sizin vaxtınızı çox almayaq. Bir önəmli məsələ də var. Nə üçün mən bunu qanunverici orqanın deməli nümayəndəsinə vermək istəyirəm? Suallardan biri də bu legionerlərlə bağlıdır. Deməli, federasiyalara dəvət olunmuş legionerlər, baş məşqçilər, təcrübəli baş məşqçilər. İndiki bu mükafatların içərisində də qazanılan mükafatların, yəni o statistikaya baxsaq, 50%-ni legionerlər əldə edib. Bilirsiniz ki, bu legionerlərin dəvət olunması, onların deməli gücündən, biliyindən, bacarığından yararlanması normaldır idmanda. Biz əgər diqqət yetirsək, 70-80-ci illərdə adi bir futbolu götürsək, İspaniya çempionatı, Avropa çempionatında da deməli bu legioner oyunçular, baş məşqçilər məsələsi həmişə gündəmdə idi. Amma o vaxtı bir qadağa var idi. Yəni belki Barcelona klubu bu gün 11 dənə oyunçunun 13-ünü də 11-ini də yəni legioner ala bilər. Amma əvvəlki illərdə maksimum 3 ya 4 legioner deməli cəlb edə bilərdin. Bu da futbol məktəbinin, həmin ölkədə futbol məktəbinin inkişafına səbəb olurdu. Bu legioner həddini artırandan sonra o ölkələrdə bir növ bu həmin növ idmanda bir belə deməyim ki, nöqsanlar meydana gəldi. İdmanımız müxtəlif müvafiq qanunlarla tənzimlənir həm də. Bax bu legionerlərlə bağlı parlamentdə, yəni onların sayında məhdudiyyət, yəni milli bizim baş məşqçilər, milli bizim idmançıların sayının artırılmasından bağlı o məhdudiyyətlər kimi məsələləri qanunlarda əks olunması bundan sonra gündəmə gətirilə bilərmi? Vacibdirmi sizcə? Düşünürəm ki, çox önəmli məsələyə toxundunuz. Əslində mən həm də Kəpəz Peşəkar Futbol Klubunun müşahidə şurasının üzvü olmuşam uzun müddət, indi hal-hazırda üzvüyəm. Biz onu Kəpəzdə də müşahidə elədik. Kəpəz vaxtında, yəni ki, düzdür maliyyə dəstəyi var idi, sponsor var idi və legionerlərin gücünə futbol komandasını biz ayaqda saxlaya bilirdik. Yəni hətta Avroliqaya yüksəlmişdik 2016-cı ildə. Sonradan ki, bu legionerlərə artıq vəsait çatmadı, yəni onlara belə deyək də onu imkanlaşdıra bilmədi komanda və üz tutdu yerli futbolçulara. Ancaq yerli futbolçu da gərək artıq onu sıfırdan formalaşdırasan, yəni komanda üçün yetişdirəsən. Bəli, məktəbi yaradılmalıdır. Yəni o da olmadığı təqdirdə təbii ki, bugünkü Kəpəzin vəziyyətini biz görürük. Yəni mən nəyə görə Kəpəzi misal çəkdim? Çünki özüm də o proseslərin içində olmuşam. Yəni bu günləri misal üçün Kəpəz demək olar ki, elə sıfırdan başlayır. Yəni uşaq futbolundan üst tutub uşaq futbolunu inkişaf elətdirir. Təbii ki, uşaq futbolu inkişaf elədikcə artıq gələcəyə yeni oyunçular formalaşacaqdır. Ancaq bu da vaxt aparır, zaman aparır. Bunu biz təbii ki, artıq o problemin içərisinə girəndə onu etməməliyik. O problemi gördükdə biz onu o addımları atmalıyıq. Biz artıq o problemi yaşadıqda atmalı olduq o addımı. O da təbii ki... Deməli, bugünkü verilişdə biz də həm də uyğun hörmətli millət vəkilimizə müraciət etmişik ki, çünki problemləri əyani biliriz. Bəli, yəni bu baxımdan da düşünürəm ki, artıq bu günləri niyə bizə Kəpəz həvəskarları müraciət edir, niyə bizim Kəpəzin çünki hər zaman adı olubdur üstündə, yəni Gəncə Azərbaycanda demək olar ki, Neftçi Kəpəz, yəni bu komandalar... 9-cu zonanın ən belə ali klublarından idi. O vaxt Metallurq Rustavi rəqabət aparırdı və hətta birinci liqaya keçmək ehtimalları böyük olurdu. Tamamilə doğrudur. İndi yenə də burada legioner məsələsində düşünürəm ki, biz baxmalıyıq. Siz şəxsən, hörmətli Müşfiq müəllim Cəfərov olaraq, legionerlərin sayının çoxluğuna tərəfdarsınız, yoxsa onların qədərində, standarta uyğun, ən azı özümüzün milli idmançılarımızın yetişdirilməsinə lazımı olan sayda
statistikasının tərəfdarısınız? Təbii ki, söhbət idmanın inkişafından gedirsə, burada məhdud say olmalıdır legioner. Legionerlərin məhdud say olmalıdır. Əks təqdirdə biz idmanı inkişaf etdirə bilmərik. Çünki legioner yəni müəyyən bir vəsait hesabına gəlir, deyək komandada təmsil olunur, oynayır və vaxtı bitəndə, müqaviləsinin vaxtı bitəndə və ödənişin vaxtı bitəndə artıq o komandanı tərk edir. Gedir başqa bir komandaya üz tutur. Bu baxımdan düşünürəm ki, konkret bir rəqəm olmalıdır. Yəni bu rəqəmi keçdi. Parlamentin elə bir gücü var mı ki, o saylara, yəni o idman qanunlarına bir biz bunu komitədə yerləşdirə bilərik. Ancaq düşünürəm ki, yəni bununla bağlı bir layihə də hazırlamaq olar, qanun layihəsi hazırlamaq olar ki, yəni bu artıq tənzimlənsin. Çünki tənzimlənmədiyi təqdirdə təbii ki, biz gələcək inkişafın, idmanın inkişafından, deyək ki, doğru, komandaların formalaşmasından danışa bilmək. Bu baxımdan hesab edirəm ki, mütləq. Dəyərli Müşfiq müəllim, sizə dərin-dərin təşəkkürümü bildirirəm. Mənim üçün də yenilik oldu. Hörmətli Müşfiq müəllim, bu səviyyədə, yəni həm parlament deməli bizim nümayəndəmiz olaraq idmanın bu və ya digər tərəflərini bu dərinlikdə, bu deməli təfsilatda, yəni bilir, yəni uyğun olduğunuz üçün mən sizə təşəkkür edirəm. Biz yenə qalib olmuş, biz onları qalib sayırıq. Qalib olmuş idmançılarımızı təbrik edirik. Onların sırasında elələri var ki, federasiyanın baş trenerin, əlbəttə ki, onlar vacibdir, amma o qədər fədakardılar ki, o qədər onlar bayraq, dövlət, himn məsələsinə deməli sədaqətlidirlər ki, canlarını qoyurlar, illərlə zədə alırlar. O zədələr bəzən bir neçə dövr davam edir. Təki o millətin, yəni ölkəsinin bayrağını qaldırsın kimi belə bir yanaşmaları olur. Biz onları təbrik edirik. Şükürəm, sizə də təşəkkür edirəm ki, dəyərli vaxtınızı aldınız, ayırdınız və bizim tamaşaçılarımıza bu son olimpiada ilə bağlı bilgilərinizi verdiniz. Hörmətli televiziya tamaşaçıları, diqqətinizə çatdırmaq istəyirəm ki, AXC TV-nin Azad Meydan verilişində biz Tokyo'da keçirilmiş, yəni son yay olimpiya oyunlarının nəticələrini müzakirə etdik. Studiyamızın qonağı, hörmətli millət vəkili Müşfiq Cəfərov idi. Biz hörmətli parlament üzvü ilə nailiyyətlərdən, eyni zamanda idmanımızda görüləsi işlərin təfsilatına, deməli fəsillərinə toxunduq. Hörmətli Müşfiq müəllim də razılaşdı ki, görüləsi işlər hələ öndədir. O cümlədən də parlamentin bu məsələlərlə bağlı rol almasının da vaxtı çoxdan çatıb. Sağ olun, salamat qalın.